Milli Şura miting müzakirələrinə başlayıb. Qurum üzvləri bildirib ki, cəmiyyətdən sosial sifariş gələcəyi halda aprel ayından etiraz aksiyalarına start veriləcək. Maraqlıdır, digər siyasi təşkilatlar necə? Onlar mitinglərə dəstək verəcəkmi? Kanal 13-ə danışan Real Hərəkatının idarə heyətinin üzvü Natiq Cəfərli bildirdi ki, cəmiyyətdən sifariş gələcəyi halda onlar da mitinglərə qoşulacaqlar. Əslində, Azərbaycanda etiraz etmək hər bir Azərbaycan vətəndaşının qanuni və konstitusion hüququdur. Və etirazın məntiqi ölkədəki gedən proseslərə vətəndaşın verdiyi və reaksiyadır. Yəni, əsas kütləvi aksiyalara tələb partiyalardan daha çox cəmiyyətdən gəlməlidir. Mənə elə gəlir ki, cəmiyyətin özü bugünkü sosial-iqtisadi vəziyyətlə bağlı, ölkədəki gedən proseslərlə bağlı, qanunsuz yerə, həbsdə yatan insanlarla bağlı bir təpki ortalığa qoymalıdır və siyasi partiyaların, siyasi hərəkatların, siyasi qurumların fəaliyyəti isə həmin etirazın dinc məcrada getməsi üçün, dinc yolla etirazın bildirilməsi üçün alt yapını hazırlamaqdır. Yəni, biz dünyadakı gedən proseslərə də baxanda görürük ki, seçkilərdən kənar bütün etirazların əsas təşkilatçısı partiyalar deyil, cəmiyyətin özündən gələn təpkilərdir və partiyaların əsas funksiyası bu etirazların dinc məcraya yönəltməkdir. Təbii ki, cəmiyyətdə belə bir sosial sifariş olacaqsa və cəmiyyətin belə bir təpki ortalığa qoyması üçün bir şərait yetişəcəksə, real təşkilatı da bu etirazın təşkil olunmasında, bu etirazın dinc məcraya yönəlməsində öz payını verə bilər və öz iştirakını elə bilər. Bəs siz bu etirazları belə deyək, partiyalarla bir yerdə əgər eləmək istəyirsiniz, əgər yoxsa özünüz təşkil eləmək istəyirsiniz bunu? Əslində, ölkədə fəaliyyət göstərən bütün siyasi qurumlarla normal dialogun tərəfdarıyıq və əsas müxalif qurumlarla dəfələrlə müxtəlif mövzularda müzakirələrimiz də olub, görüşlərimiz də olub və biz bunu doğru sayırıq və bütün ölkədəki siyasi, iqtisadi, sosial məsələlərlə bağlı siyasi təşkilatlar arasında dialog olmalıdır və hər hansı bir aksiya olacaqsa və bu aksiya sosial sifariş cəmiyyətdən gələcəksə, təbii ki, bütün siyasi qurumların əsas vəzifəsi bunun dinc məcraya yönəlməsi üçün koordinasiya şəklində hərəkət etməsidir. Əgər belə bir ortam yaranacaqsa, təbii ki, bütün siyasi, müxalif siyasi qurumlarla bir yerdə real hərəkatı da öz etiraz səsini ucaltmağa hazırdır. Amma ola bilər ki, elə bir şərait yetişsin ki, bizim özümüzün də belə bir təşəbbüslə çıxış etməyimiz mümkündür və gələcəkdə yaz aylarında havaların daha da yaxşılaşdığı bir dövrdə belə bir təkliflə və yaxud da belə bir məsələ ilə cəmiyyətə biz də çıxa bilərik. Amma bütün siyasi qurumların təbii ki, sosial sifariş cəmiyyətdən gələcəksə, birgə bu hərəkatı, bu mitinqləri təşkil etmək və yaxud da yönləndirmək, dinc məcraya yönləndirmək təbii ki, bizim də marağımız çərçivəsindədir.